Mayda İsveçdə təşkil ediləcək 58-ci Eurovision mahnı müsabiqəsinin açar təqdim etmə mərasimi və ilkin püşkatması keçirilib. Azərbaycan bu ilki yarışmada ikinci yarım finalda çıxış edəcək. Bundan başqa ölkəmiz müsabiqənin simvolik açarını İsveçə təqdim edib. Mərasimdə bu ilki müsabiqənin logosu və şuarı da açıqlanıb. İsveçin Malmö şəhərində 58-ci Eurovision mahnı müsabiqəsinin açar təqdim etmə və ilkin püşkatma mərasimi keçirilib. Bakı şəhər icra hakimiyyətinin başçısı Hacı Bala Abutalıb bu müsabiqəsinin My warmest greetings come to you from Baku, one of the most beautiful cities of Europe. Beləliklə də Bakı rəsmi olaraq ev sahibliyini Malmöyə təhvil verib. Malmö şəhərinin qədimliyi, müasirliyi, ümumiyyətlə şəhərin gözəlliyi, təmizliyi, xüsusən də Malmö şəhərində yaşayan insanların istiliyi və qonaqpərvərliyi məni valeh etdi. Malmö şəhəri Bakıya müəyyən qədər oxşuyur. Malmada Bakı şəhəri kimin dənizin kənarında yerləşir. Mədəniyyətdə, mahnı və musiqidə, ümumiyyətlə incəsənətdə sərhəd yoxdur. Dinindən, millətindən, irqindən asılı olmayaraq mahnı, gözəl mahnı və gözəl sənətkar qalib gələcək.